Qasim Süleymaninin öldürülməsi əmrini verən keçmiş Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump öldürülməlidir. Bu açıqlama ilə İran İslam İnqilabının əsas ideoloqlarından biri Ayətullah Mürtəza Mütəhərrinin oğlu deputat prezidentliyə namizəd Əli Mütəhərri çıxış edib. Qisası İran dövləti almalıdır demirəm. Qisası İranlı olmayan Amerikalı biri tərəfindən sui-qəsd formasında alınmalıdır deyə Mütəhərri əlavə edib. Qeyd edək ki, ABŞ-ın İraqda keçirdiyi əməliyyatla Bağdad hava limanının raket zərbələrinə məruz qalması nəticəsində İran İnqilab Keşikçiləri Korpusunun Qüds xüsusi qüvvələrinin rəhbəri general Qasim Süleymani öldürülüb.